Allah, salam dəyərli izləyicilər. Sizi Novruz bayramı münasibəti ilə təbrik edirəm. Sizi bu gün belə bir gözəl evlə tanış eləməyə gəlmişik. Evimiz Məhəmmədi qəsəbəsində yerləşir. Yola tam yaxın, 2 sot 200 torpaq sahəsində tikilib. 6 qaraj, təbii ki, köməkçi otaqlar da mövcuddur. Qarşıdan yay da gəlir. Belə bir bisetkamız da var. Evin daxili ilə də tanış olaq. İstilik sistemi kombi ilə təchiz olunub. Qoşadaşdır, fundamentin betonu, üstün kəməri mövcuddur. Burada belə bir geniş, rahat həyətə baxan mətbəximiz, yataq otağımız və digər yataq otağımız, yəni ikinci yataq otağımız, sanitar qovşağı, hamam, ayaq yolu. Və burada belə gözəl, geniş, işıqlı qonaq otağımız. Qiymət 118 min manatla satışa çıxıb. Təbii ki, real müştərilərə gözəl endirimimiz olacaq. Nömrəmiz səhifəmizdə qeyd olunub. Bir daha bayramınızı təbrik edirik.